Hörmətli izləyicilər, hər birinizi salamlayırıq. Bizə növbəti bir çəkiliş gəlib. Samux rayonunun rayonundan gəlib bunu aktivist göndərib. Deməli, Samux rayonu Bozdağ massivi 12 saylı ərazidə çəkilib bu video görüntü. Deməli, həmin ərazidə ekologiya divan tutan bəzi işbazlar, dəllallar haqqındadır bu. Məlumdur ki, ölkəmizdə ekologiyanın vəziyyəti olduqca gərgindir. Ölkə boyu ekologiyaya divan tuturlar. Yerli ekoloji məsələlərə, belə deyək də, cavabdeh olan qurumlar, rayon rəhbərlikləri, hüquq mühafizə orqanları bu məsələdə ortaqdırlar. Azərbaycanın ekoloji sərvətləri hesabına bunlar yerli qurumlar varlanmaq eşqinə düşüblər və bu eşqlərini, bu istəklərini olduqca səmərəli şəkildə həyata keçirirlər. Bunlara dur deyən tapılmır. Növbəti belə reportaj həmin Samux rayonundan qeyd etdiyimiz Bozdağ massivi 12 saylı ərazidən lentə alınıb əməkdaşlarımız tərəfindən və doğrudan çox özbaşınalıqdır, çox doğrudan da dözülməz bir vəziyyətdir. Biz Azərbaycan hakimiyyətinin, Azərbaycanın əlaqədar qurumlarının diqqətinə çatdırırıq ki, ölkəni bu formada idarə etmək mümkün deyil. Bütün bunlar ölkə əhalisini, ölkə insanını birbaşa mərkəzi hakimiyyət orqanlarından narazı salır. İnsanların etimadını, belə deyək də, hakimiyyətə qarşı etimadını sarsıldır. Biz xahiş edirik bu məsələlərlə bağlı ciddi şəkildə ölçü götürəsiniz. Əlaqədar qurumlar, cavabdeh şəxslər bununla bağlı məsuliyyətə cəlb olunsun. Eyni zamanda bu videonu bizə göndərən şəxslərə özlərin təşəkkürümüzü bildiririk. Belə məsələləri diqqətimizə bir daha çatdırmaqlarını xahiş edirik. Və izləyicilərdən xahiş edirik, videomuzu bəyənin, izləyin, paylaşın və kütləvi şəkildə ictimailəşdirilməsini bizimlə bərabər təmin etməyinizi sizdən xahiş edirik. İndi gəlin, həm məsələ ilə bağlı Ulu Öndərin də fikri. Bilirsiniz, Bakıda bir ağacı salıb, əkib yəni, bir ağacı əkib böyütmək, bilin, bunu mən bilirəm, həyatımdan keçmişəm. Bir evladı böyütməyə bərabər şeydir. Çünki Bakıda ağac əkmək çətindir. Xatirinizə salın, vaxtı ilə Bakıda ağaclar yox idi. Maksim Qorkinin sözlərini yadınıza salın, əsrin əvvəlində Bakıya gələn. Mayakovskinin sözlərini yadınıza salın, o vaxtlarda 20-ci illərdə Bakıya gələn ki, Bakıda cəmisi 2-3 dənə mən ağaç gördüm. Ancaq biz Bakını yaşıllaşdırdıq. Bəli, küçələri, meydanları, Bakıdan aeroportdan gedən o böyük trassanı başqa yerləri yaşıllaşdırdıq. O cümlədən həmən Bakıxanov qəsəbəsini, o cümlədən Patandar qəsəbəsini, xalqlar dostluğu, orada böyük parkı, o ağaçları nə qədər əziyyətlə saldıq. Biz subotniklər keçirdirdik, iməcilər keçirdirdik. İnsanlar gedib o ağaçları əkirdi və təhkim etmişdi, gedib həftədə bir dəfə, iki dəfə onları suvarsınlar, ölçsünlər. Bu Bakı üçündür, bu xalq üçündür, bu bizim təbiətimiz üçündür, bu insanların yaşayışı üçündür, bu Bakının iqlimi üçündür. Bəs o ağaçları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müşər salanlar, onlar nasıl dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Qələf, bax, balalar bütün şumluyub. Qələf hamısını gətirib. Təhkirlər buna, bax. Aa, nə böyük ağaçlar kəsiblər, hə? Bay. Ağaca bax, hə? Bax. Bay, bağaçdan hamısın təkif, qırıf gətirib, böyük təkiflər, bax. Buna bax. Hocam, nə? Buna bax, bütün ağaçları çəkib çətirlər buraya.
hamısını qırıb tökülər buraya. Meşəni qırıb gətirib tökülər buraya. Buna bax. Görən bu aidiyyəti qurumlar hara baxır ayağına. Bilirəm, hamısını qırıb gətirib tökülər buraya. Naşumlu iflətdir. Kötənə bax hələ. Görən bunlar. Hara baxır. Hara baxır, buna kötənə. Tığa bax, tığa. Bunu niyə biriklər? Görən bu meşənin yəsi yoxdur. Meşənin yəsi yoxdur. Nam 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 töküflər. Ağaçları hamısı kırış töküflər bir yap. Bak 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 bak.